Bismillah, velhamdülillah, və salatu və salamu ala Rasulillah, əmmə ba'd. Əssəlamu aleykum və rəhmətullahi və barakatuhu. Və bugünkü dərsimiz böyük fıqhı qaydalardan sonuncu qaydanı, yəni ətrafında olacaq 5-ci qayda. Deməli, bundan qabaq 4 qaydanı götürmüşdük. Təkrar eləmirik, inşallah hamınız bilirsiniz. Yaxşı zənn edirəm. Və 5-ci qayda bugün keçəcəyimiz dərs çox müxtəsər bir qaydadır, lakin mövzusu geniş olan bir mövzudur. Və qayda budur ki, əl-adə muhakkəmə. Yəni adət, örf, hökm vermək iqtidarındadır. Yəni biz deyəndə ki, şəriətdə hökm vermək gücündə olan şəri dəlillər nələrdir? Qurandır. Quran hökm verir. Nə olar, nə olmaz. Nə halaldır, nə haramdır. Düzdürmü? Və ya sünnə. Peyğəmbər sallallahu aleyhi və səlləm bir şeyə əmr edir, qadağan edir. Həmçinin ola bilsin, Allah azza və cəllə bir şeyi mütləq olaraq əmr edir, lakin sünnə gəlir onu müqayyəd edir. Həmin o mütləq əmrə, məsələn, qeyd qoyur. Düzdürmü? Və həmçinin sahabənin qövlü, doğru rəyə əsasən o da şəri dəlillərdən sayılır, qiyas və s. və ilə axır. Həmçinin şəri dəlillərdən birisi də örfdür. Və bu qayda, yəni fəqihlərin, İslam alimlərinin üzərində ittifaq etdikləri 5 qaydadan birisidir. Ona görə bu qayda 5 böyük fıqhı qaydadan sayılır. O da nədir? Əl-adə muhakkəmə, yəni adət, örf, hökm vermək iqtidarındadır. Bu necə olur? Bunun sahəsi necədir? Təbii ki, Quran və sünnədən fərqlidir. Yəni ilk baxışdan insan eşidəndə ki, örf, adət, şəriətdə hökm vermək iqtidarındadır, adama qəribə gəlir. Lakin dəlilləri biləndən sonra, misalları eşidəndən sonra məsələ inşallah aydın olacaq. Və bunun dəlilləri çoxdur Quran və sünnədə. Dəlil olaraq bu ayəni zikr etmək olar. Allah azza və cəllə kişilərə əmr edir ki, وَعَاشِرُوهُنَّ بِالْمَعْرُوفِ. Yəni, qadınlarla şəriətin, örfün əmr etdiyi şəkildə rəftar edin. Fikir verin, وَعَاشِرُوهُنَّ بِالْمَعْرُوفِ. Ma'ruf. Ma'ruf nədir? Örf sözündəndir. Bəzi tərcümələrdə belə tərcümə edilir ki, yoldaşlarınızla şəriətə müvafiq şəkildə rəftar edin. Bu tərcümə xətadır. Düzgün budur ki, öz yoldaşlarınızla şəriətə və örfə uyğun şəkildə rəftar edin. Deməli, Allah subhanahu və teala qadınlarla rəftarda meyar nəyi qoydu? Örfü. Və bu cür dəlillər Quran və sünnədə çoxdur. Hansı ki, Allah subhanahu və teala bir şeyi əmr edir və sonra onun necəliyini, vəsfini qeyd edəndə buyurur ki, bil-ma'ruf. Bil-ma'ruf. Ma'ruf yəni örf. Və başqa ayda Allah azza və cəllə buyurur ki, وَلَهُنَّ مِثْلُ الَّذِي عَلَيْهِنَّ بِالْمَعْرُفِ. Kişilərin qadınlar üzərində haqları olduğu kimi, qadınların da kişilər üzərində haqları var. وَلَهُنَّ مِثْلُ الَّذِي عَلَيْهِنَّ بِالْمَعْرُفِ. Lakin bu haqq necədir? Şəriətin və örfün təyin etdiyi, şəriətə və örfə müvafiq şəkildə. Yəni, ayənin mənası belədir ki, şəriətə və örfə müvafiq şəkildə qadınlar üzərində kişilərin haqları olduğu kimi, şəriətə və örfə müvafiq şəkildə kişilər üzərində də qadınların haqları var. Məsələn, elə cəmiyyətlər var ki, o cəmiyyətlərdə qadın yemək pişirmir. Deyir ki, yemək pişirmək mənim öhdəliyimdə deyil. Bunu özündən çıxarmıyor. Bu, ola bilsin, onların örfündə belədir. Deməli, kişi üzərində qadının, qadın üzərində kişinin haqlarında həmçinin meyar nədir? Ma'ruf. Şəriətə və örfə müvafiq olması. Və həmçinin dəlillərdən bunu da zikr etmək olar. Hind bint-i Uqbə, Əbu Sufyanın yoldaşı,
bir gün Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlir və Abu Sufyandan şikayət edir ki, ey Allahın Rəsulu, Abu Sufyan biraz əli sıx adamdır. Yəni, mənə verdikləri mənim övladlarımın xərclərini tam ödəmir. Və Allah Rəsulu ona buyurur ki, Xuzi mə yəkfik və vələdək bil ma'ruf. Sənə və övladına yetəcək şəkildə onun malından götür. Amma nə formada? Necə gəldi? Bil ma'ruf. Örfə, adətə uyğun şəkildə. Yəni, həmin cəmiyyətdə insanların örfü, adəti nəyin üzərində idisə, yəni bir qadının, övladın dolanışığına nə bəs edirdisə, o miqdarda. Fikir ver. Xuzi mə yəkfik və vələdək. Özünə və övladına bəs edən qədər götür, lakin qeyd nədir? Fikir verin, hədisdə gəlmədi ki, məsələn, günə 10 dinar. Bizim pulla, məsələn, günə, misal üçün, 50 manat, 100 manat və ya aylıq yox. Gəldi ki, bil ma'ruf. Yəni, bunu şəriət təyin etmədi. Bunu nə təyin edir? Örf. Və bu cür. Və həmçinin dəlillərdən zikr etmək olar. Allah Rəsulu aleyhissalatu vəssalamin bu sözünü buyurur ki, Əl-mikyəl, mikyəlu əhlil Mədinə vəl-vəznu əhli Məkkə. Bilirsiniz ki, bu ölçü vahidləri var. Bir var keyl, bir var vəzin. Keyl ölçü vahididir vəzində. Lakin keyl və ya mikyəl də deyirlər. Bu necə ölçü vahididir? Həcmlə. Bir şeyi həcmlə ölçür. Yəni, məsələn, bir qab olur, hansı ki, mud, sa dediyimiz buna daxildir, keylə. Məsələn, o qabın içinə, o qabla bir xurmanı götürürsən, fikir ver, sən onu vəzinlə ölçmədin. Sən onu nə ilə ölçdün? Həcmlə ölçdün. Çünki ola bilsin xurma balaca olsun, ola bilsin böyük olsun. Təbii ki, o qabın içinə balaca xurma qoysan və ya məsələn düyü qoysan çox tutacaq, xurma qoysan az tutacaq. Buna keyl deyirlər. Yəni, vəzn isə çəki ilə olan ölçüdür. Hər ikisi də ölçü vahididir. İndi sual budur ki, bu keyl, mikyəldə və vəzində ölçü vahidləri necə götürüləcək? Yəni, hansı qabı təyin edəcək? Allah Rəsulü qayda qoyur. Buyurur ki, Əl-mikyəl, mikyəlu əhlil Mədinə. Mikyalda keyl üçün Mədinə əhlini, onların ölçü vahidini qayda qoyur. Vəzində isə Məkkə əhlinin. Niyə? Çünki Mədinə əhli bu əkin biçinlə məşğul idi. Ona görə onlar mikyəldən çox istifadə edirdilər. Məkkə əhlindən fərqli olaraq. Məkkə əhli vəzindən istifadə edirdi. Ona görə Mədinə əhlinin mikyəl üçün təyin etdiyi ölçü vahidini mikyəl üçün ölçü vahidi qoyur. Vəzində isə Məkkə əhlini. Bu örfdür. Yəni demək istəyir ki, Allah Rəsulu aleyhissalatu vesselam keyl üçün Mədinə əhlinin örfü qaydadır. Vəzində isə Mədinə əhlinin yox. Baxacaqsınız Məkkə əhlinin örfünə. Deməli, Allah Rəsulu aleyhissalatu vesselam örfü dəlil gətirdi, gətirmədi. Və bu kimi Quran və sünnədə nə qədər dəlillər? Bütün bu dəlillər hamısı dəlalət edir nəyə? Əl-adə muhakkəmə. Adət, örf, hökm vermək iqtidarındadır şəriətdə. Və həmçinin ümumiyyətlə bilmək lazımdır ki, bu adətin, örfün hökm verəcək yerləri nələrdir şəriətdə? Onlardan birincisi budur ki, ola bilər şəriət bir şeyi əmr edir, bayaq dediyim kimi, mütləq olaraq bir şeyi əmr edir, ona qeyd qoymur və onun vəsflərini bəlli eləmir. Bu məqamda örf hökm vermək iqtidarındadır. Yəni, örf sıfırdan hökm vermədi. Şəriət bir məsələdə hökm verib, lakin onu itlaq edib, qeyd qoymayıb, vəsflərini qeyd eləməyib və s.
Örflə biz onun vəsflərini bilirik. Bu mutlaq, müqayyət nə deməkdir? Məsələn, bir misal deyim. And içən andını pozsa, onun boynuna kəffarə olaraq nə düşür? Ya qul azad etməlidir, ya 10 nəfəri geyindirməli, ya da yedirtməlidir. Fəilləm yəstətə, əgər bunları bacarmasa, nə edir? Fəsiyamu sələsətə əyyəm. Fikir verin, fəsiyamu sələsətə əyyəm. 3 gün oruç tutur. Amma Allah Azza və Cəllə sələsətə əyyəm dedi və itlaq etdi. Yəni 3 gün oruc. Ayədə qeyd etdi mi? Bu 3 gün oruc dalbadal olmalıdır, yoxsa ayrı-ayrı? Bu qeyd var, bu qeyd yoxdur. Buna deyirlər itlaq. Yəni bir şeyi əmr edib, amma qeydini qoymayıb, vəsfini qoymayıb. Buna mutlaq deyirlər, mutlaq hökm. Amma başqa hədis, daha doğrusu Abdullah İbn Məsudun qirayətində gəlir ki, فَصِيَامُ ثَلَاثَةَ əyyəmin mutətəbiat. 3 gün dalbadal oruc. Burada mutətəbiat nədir? Qeyddir. Bu dəlil ayəni nə etdi? Mutlaq olan ayə üçün qeyd gətirdi. Bu təbii ki, qeyd sünnədən olan qeyddir. Bunu bildik, mutlaq, müqayyət nədir? Bunu biləndən sonra indi gəlik mövzuya. Təsəvvür edin ki, örf, adət üçündə bu icazə var. Yəni, örfün, adətin, şəriətdə hökm verdiyi yerlərdən birisi budur. Şəriət bir şeyi əmr edir və itlaq edir. Həmin əmrin qeydini qoymur, vəsfini bəlli etmir. Örf gəlir, ona qeyd qoyur. Məsələn, Allah Azza və Cəllə buyurur ki, Yə bəni Ədəm, xuzu zinətəkum ində kulli məscid. Ey Adəm övladları, məscidə gedərkən ən gözəl libaslarınızı geyinin. Bu ayə mutlaq ayədir. Çünki Allah Azza və Cəllə, yəni bu ayədən bizim ən çox anladığımız nədir? Anladığımız budur ki, məscidə gedərkən insan gözəl geyinməlidir. Lakin gözəl geyim nədir? Ayədə qeyd edilib, sünnədə qeyd edilib, qeyd edilməyib. Mütləq olaraq buraxılıb. Nəyin öhdəsinə? Örfün. Örf təyin edir. Gözəl geyim nədir? Aydındır. Ona görə ərəb bu ayəni oxuyur. Xuzu zinətəkum ində kulli məscid. Məscidə gedərkən ən gözəl libaslarını geyin. O bu ayə əməl edir öz örfünə müvafiq şəkildə. Azərbaycanda oxuyur bu ayəni, bu ayə ona da aiddir. Allah Azza və Cəllə ona əmr edir. Və bu ayəyə əməl edir öz örfünə müvafiq şəkildə. Aydındır. Və bu cür. Ona görə alimlər qayda olaraq zikr edirlər ki, mə ləm yücət təhdiduhu fi'ş-şər'i və lə fi'l-lüğa fəinnəhu yuhaddəd bil-urf. Yəni, o şeyin ki, vəsfi şəriətdə, Quran və sünnədə, həmçinin ərəb dili, yarhamukallah, lüğətində bəlli edilməyibsə, onu bəlli edən, təyin edən örfdür. Yenə də təkrar edirəm. Bir şeyin ki, vəsfini Quran və sünnə, şəriət və ya ərəb dili təyin etməyibsə, həmin şeyin vəsfini nə təyin edir? Örf. Və buna çox misallar var. Məsələn, biz bilirik ki, Allahın dinində, İslam şəriətində səfərlə əlaqəli nə qədər hökmlər var. Namazların qısaldılması, cəm edilməsi, oruc insan tutmaya bilir, cümə namazının hökmü düşür və s. və ilə axır. Məsələn, coraba məsin müddəti uzanır. Yəni, səfərlə əlaqəli nə qədər hökmlər var. Lakin Allah Azza və Cəllə bütün bu hökmləri səfərə bağlayıb, amma səfərin vəsfi Quran və sünnədə, şəriətdə təyin edilib, edilməyib? Edilməyib. Yəni, neçə kilometrdən sonra səfər sayılır. Quran və sünnədə
Buna dəlil var? Yoxdur. Və ya məsələn, ərəb deyəndə ki, əs-səfər, səfər. Ərəb dilçiliyində səfər sözündən ərəb başa düşürmü ki, filan kilometrdən sonra səfər sayılır. Ərəb dilində bunun təyini var, bu da yoxdur. Nə şəriətdə səfərin təyini var, nə də lüğətdə. Deməli, nə olur? فَإِنَّهُ يُحَدَّدْ بِالْعُرْفِ O zaman o təyin edilir nə ilə? Örflə. Örflə təyin edilir. İnsanların örfündə, yaşadıkları yerdə. Məsələn, bizim örfümüzdə kimsə Bakıdan çıxsa və Sumqayıta getsə, ayrı-ayrı şəhərlərdir. Səfər sayılır. Kimsə Bakıdan çıxsa, məsələn, Qobustan da həmçinin səfər sayılmır. Səfər sayılır bizim örfdə. Yox. Yəni, bu örflə necə götürülür? Adi bir misal. Məsələn, bir insan evindən çıxır, məsələn, deyir ki, mən Sumqayıta gedirəm, Qobustana gedirəm. Uzaqbaşı ev yiyəsi deyəcək ki, Allah yolu açıq eləsin. Düzdürmü? Çünki hətta ev yiyəsi də bilir ki, bu səfərə çıxmır. Amma birdən desə ki, mən sabah Qubaya gedəcəm, bunu heç gedən günü demir. Axşamından deyir, bir gün qabaqcadan deyir. Çünki gedən də özü etiqad edir ki, səfərdədir. Ev yiyəsi də tədarükünü görür. Deməli, bu onların örfündə bilinir ki, bu səfərdir. Deməli, səfərin ölçüsü nə ilə götürüldü? Örflə və bu cür. Və həmçinin, məsələn, misal olaraq qeyd etmək olar, şəri hökmlərdən oğrunun əlinin kəsilməsi üçün təyin edilən şərtlər var. Və o şərtlərdən də birisi odur ki, oğurlanan mal yəni elə bir yerdən oğurlanmalıdır ki, o yer qorunmuş əmin bir yer sayılsın. Bu şərtlərdən sayılır. Şərtlərdən birisidir. Yəni belə deyil ki, mən telefonumu və pulumu atım qapının qabağına və ya küçəyə və deyim ki, kimsə götürsə əli kəsiləcək. Belə deyil. Aydındır. Deməli, şəriət şərt qoyub ki, oğrunun əlinin kəsilməsi üçün o oğurlanan mal mühafizə olunan yerdən götürülməlidir. Bu şərtdir. Amma fikir ver, şəriət bunu şərt olaraq qoysa da, amma bu mühafizə olunan yer nədir? Bunun vəsfini təyin edib, etməyib. Bunu örf təyin edir. Və ola bilsin, örfə görə bu dəyişsin hətta. Məsələn, misal olaraq, ola bilsin elə bir yer olsun ki, o yerdə kimsə öz maşınını evinin qabağında saxlayırsa, o hırs, yəni mühafizə olunan yer hökmündədir. Həmin cəmiyyətdə o qədər əmin-amanlıq var ki, yəni bir insanın öz maşınını evinin qabağında saxlaması buna bərabərdir. Deməli, onun evinin qabağından maşın oğurlansa, artıq mühafizə olunmuş bir yerdən oğurlamış hökmünü alır. Lakin elə bir cəmiyyət ola bilsin ki, o cəmiyyətdə heç bir əmin-amanlıq olmasın və insanın evinin qabağından maşının oğurlanması bu şərtə girməsin. Niyə? Çünki onun evinin qabağı mühafizə olunan, yəni əmin, güvənilən yer sayılmasın. Bunu təyin edən nə oldu? Örf, şəriət. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İzə iştərəytə şeyən fələ təbi'uhu həttə təqbidah. Bir şey alsan, onu əlvə almamış, yəni onu öz mülkiyyətin altına keçirməmiş, yəni ona sahib olmamış, buna qabız deyirlər. Onu satma. Deməli, şəriət satış üçün şərt qoyur ki, və bunun əksi olaraq da insana qadağan edir ki, insan əlində olmayan şey sata bilməz. Əlində şərt deyil, əlində olsun. Yəni, mülkiyyətində. Deməli, ticarət üçün şəriət qabov, yəni o alınan şeyin, mülkün sənin əlivə keçməsini, mülkiyyətivə keçməsini şərt qoyur, qoymur? Qoyur. Amma mülkiyyətə keçməyin vəsfi nədir? Onu təyin edir? Onu təyin edir örf. Və bu zamana görə dəyişir. Məsələn, insan
ola bilsin ev alır, ona evin açarı verilsə, artıq bu qabıl hökmündədir. Və ya hansısa bir sənədə qol çəksə, bu ola bilsin qabıl hökmündədir. Və ola bilsin aldığı ev, qabaqcadan kimsə orada yaşayıbsa, artıq ev əşyalarını çıxarıbsa, ola bilsin bu hansısa cəmiyyətdə, örfdə qabıl hökmündədir. Yəni bunu təyin edən örfdür. Bu deməli əl-adə muhakkəmə, deməli adət hökm vermək iqtidarındadır ya yox. Bunun yerlərindən birisidir. Bunu bildik. O hansıdır? Yəni şəriət bir şeyə əmr edir, lakin vəsfini təyin etmir. Onu nə təyin edir? Örf. Bu bir. Və ikincisi, bundan da qəribəsi. O da nədir? Ola bilsin ki, ümumiyyətlə örf sıfırdan bir hökm versin. Sıfırdan. Bir şey halal, bir şey haram etsin. Məsələn, qədim zamanlarda insanların ayaq üstə yemək yeməsi bu əxlaqdan, təqvadan deyildi. Bu misal niyə görə qeyd elədim xüsusən? Çünki fıqh kitablarında gətirirlər. Məsələn, fasiqin tərifi. Məsələn, qazilik, şahidlik bölümündə hansı insanların şahidliyi qəbul olunur? O insan ki, o adil olmalıdır. Fasik olmalı deyil. Bu məsələləri alimlər müzakirə edəndə yaxşı sual çıxır ki, fasik kimdir? Fasik odur ki, ya böyük günah işləyən olsun, ya kiçik günahlar üzərində israr edən olsun, ya da insanın müsəlman əxlaqına yaraşmayan şeylərə mübtəla olsun. Yəni, subhanallah, fikir verin, şəriət bir insanın adil olması üçün təkcə haramlardan çəkinməyə şərt qoymur. Və həmin əxlaqa misal gətirirlər, deyirlər ki, məsələn, kiminsə ayaq üstə yemək yeməsi. Təsəvvür edin, elə bir zaman var idi ki, o dövrdə ayaq üstə yemək yeyən adil sayılmırdı. Həmin insanın şəhadəti qəbul edilmirdi. Aydın oldu? Bugün həmin hökm qüvvədədir ya yox? Qüvvədə deyil. Bunu nə dəyişdi? Örf. Sıfırdan. Yəni, zahirən baxsan elə bil ki, icazəli olmayan bir şey icazəli etdi. Ona görə qayda olaraq alimlər deyirlər ki, əl-əhkamu şər'iyyə tətəğəyyər bi-təğəyyürü zəməni vəl-məkan. Şəriətin hökmləri zamanın və məkanın dəyişməsi ilə dəyişir və ya dəyişə bilir. Şəriətin hansı hökmləri? Bütün hökmləri, yəni 100 il bundan qabaq və ya 14 əsr bundan qabaq zöhr namazı 4 rükət idi, bir neçə əsrdən sonra olacaq 3 rükət. Yox, şəriətin o hökmləri ki, o hökmlər məsləhə üzərində qurulub. Aydındır? Və təbii ki, bunun qaydaları var, o mövzuya girmirəm. Ona görə alimlər qayda olaraq deyirlər ki, bu çox önəmli qaydadır. Bu deyirlər ki, əl-hukmu yaduru ma'a illəti, vücudən və adəmən. Yəni, bir şeyin hökmü daima öz illəti ilə, səbəbi ilə dövr edir. O varsa bu var, o yoxdursa o yoxdur. Bu nə deməkdir? Məsələn, bir şeyin hökmü nədir? Halaldır, haramdır. Olar, olmaz. Bu hökmdür də. İndi sual veririk. Niyə olmaz? Bu nədir? Səbəb, illət. Məsələn, bayaqki misalı götürək. Qaydaq 5-6 əsr bundan qabağa. Sual, ayaq üstə yemək olar, cavab olmaz. Bu hökmdür. İndi sual veririk. Nə üçün? Sən ondan illətini, səbəbini soruşursan. O nə deyir? Deyir, çünki bu müsəlman əxlaqına yaraşmır. Olmaz. Müsəlman əxlaqına, müsəlman kişiliyinə, şəxsiyyətinə yaddır. Bu da bunun illətidir. Bu illət varsa, olmaz hökmü də var. Hə? Elə bir zaman gəldi ki, bu illət yoxdur artıq. Yəni, ayaq üstə yemək müsəlmanın şəxsiyyətinə zərər verir indi. Kimsə bu iddia edə bilər? İddia edə bilməz. Deməli, bu illət indi var, yoxdur? Yoxdur. Hökm düşdü, qüvvədən düşmədi. Düşdü. Ona görə əl-hukum yaduru ma'a illəti, vücudən və adəmən. Həm yoxluğu ilə, həm varlığı ilə hər bir hökm öz illəti ilə bərabərdir. İlləti varsa hökm də var.
Aydındır. Bu da həmçinin əl-adə muhakkəmə, yəni adət hökm vermək iqtidarındadır, onun yerlərindən birisidir. Məsələn, bayaqki misal, xuzu zinətəkum ində kulli məscid. Məscidə gedərkən ən gözəl libaslarınızı geyinin. Məsələn, kişinin başını örtməsi, xüsusən namazda, hətta namazdan kənar. Bu, zinətdən sayılır ya yox. İndi bizim örfümüzdə burada yox, sayılmır. Ona görə o ayəyə daxil deyil. Məsələ, əslində biz bəzi əsərlər görürük sahabələrdən. Məsələn, Abdullah ibn Ömər radiyallahu anhumə görür ki, biri namaza gedir və başı açıqdır. Deyir, hara gedirsən? Deyir, namaza. Əmr edir ki, başını ört kişiyə. Deyir, sən bu cür evdən çölə çıxırsan? Deyir, yox. Ərəblərin örfündə, yəni kişi başı açıq evdən çölə çıxmır. Deyir, bəs Allah azza və cəllə həya edilməyə, özü üçün bəzənilməyə daha layiqlidir. Aydındır. Və bu örf bugün ərəblərdə qalıb qalmayıb. Qalıb. Ona görə ərəb cəmiyyətində kişinin başını örtməsi zinədən sayılır. Amma bizim cəmiyyətdə bu zinədən sayılmır. Doğru olan da budur. Fikir verin. Bir məsələdir, amma illətinə görə hökmü dəyişib dəyişməyib. Və bunu təyin edən nədir? Örf. Deməli, örf hökm vermək iqtidarındadır ya yox. Mənə elə gəlir ki, artıq yavaş-yavaş başa düşülür. Bəlkə də dərsin əvvəlində insan təəccüb edirdi ki, necə ola bilər adət, örf hökm versin? Yəni, insanların adəti, örfü Quran ayəsidir, vəhidir ki, hökm versin. Amma dəlillərə baxandan sonra, misalları eşidəndən sonra insana çatır ki, elə bu əslində Quran və sünnənin əmr etdiyidir. Quran və sünnə bizə bunu əmr edib. Aydındır. Və təbii ki, yəni örfün hökm verə bilməsi üçün müəyyən şərtlər var. Bir neçə şərt var, lakin asan olması üçün əsas olan 2-3 şərtini qeyd edəcəm, xülasə olaraq. O şərtlərdən birincisi odur ki, həmin örf, insanların o örfü gərək şəriyyətə müxalif olmasın. Yəni, şəriyyətə müxalif örf qəbul olunmur. Yəni, şəriyyətin inkar etdiyi bir adət, örf olmalı deyil. Ona görə alimlər qayda olaraq deyirlər ki, kullu urf xalifə şərዕ fəhvə qeyru mu'təbar. Şəriyyətə müxalif olan hər bir örf, adət mötəbər deyil. Yəni, onun heç bir etibarı, dəyəri, qiyməti yoxdur. Və həmçinin şərtlərdən ikincisi, həmin örf insanın şəxsi adəti olmalı deyil. Ola bilsin, və burada ayrı bir mövzudur, oraya girməyəcəm. Ümumiyyətlə, örf adətdirmi? Yoxsa örflə adət arasında fərq varmı? Xülasə, yəni, ola bilsin insanın özünə xas adətləri olsun. Təbii ki, mövzu bundan gedmir. Mövzu nədən gedir? İnsanın yaşadığı cəmiyyətdə olan qalib. Yəni, əksər insanların üzərində getdiyi adət. Aydındır. Və üçüncü şərt həmçinin odur ki, həmin örf ki var, o örf örfün təyin edildiyi yerdə insanlar tərəfindən bir şərt qoyulubsa, gərək o şərtə müxalif olmasın. Müxalif olsa, örf etibardan düşür. Yəni necə? Məsələn, mən gedirəm bir dükana ev əşyaları almağa. Məsələn, stol götürdüm. Bizim yaşadığımız cəmiyyətdə, şəhərdə örf budur ki, qayda budur ki, həmin aldığın əşyanı alan adam daşıyır. Yəni daşımaq, yəni çatdırılma alanın üzərinədir. Örf budur. Əgər heç də danışmasaq, hər şey örflə həll olur. Lakin ola bilsin, alan adam satıcıya şərt qoysun. Desin ki, bax mən bunu səndən alıram bir şərtlə.
daşıma, çatdırılma, quraşdırılma və s. satanın, sənin, şirkətin üzərinədir. Razısan, razılaşır və satır. Bu şərt örfə müxalif oldu, yoxsa müvafiq oldu? Müxalif oldu. Örf bunun əksini deyirdi. Bayaq çəkdiyim misalda. Misal üçün deyirdi. Yəni örfə görə alan bunu daşıyır. Amma sən şərt qoydun ki, yox, satan şirkət bunu edəcək. Hə, deməli bu halda örf qüvvədən düşdü, düşmədi. Düşdü. Niyə? Çünki sən ona şərt kəsmisən. Deməli şərt olan yerdə də örf, adət nə olur? Qüvvədən düşür. Və həmçinin bu qayda ilə əlaqəli bəzi qaydalar var. O qayda bu ana qaydaya bağlıdır və ya onu izah edən qayda hökmündədir. O qaydalardan birisi əl-aslu fil-libas i'timadul urf. Yəni insanların geyim keçimində, libasında əsl olan örfə etimad etməkdir. Əsl olan budur. Fikir verin. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən ləbisə thawbə şuhratin fid-dünya əlbəsəhəllah thawbə məzəllətin yevməl qiyamə. Kim bu dünyada şöhrət libası geyinsə, Allah azza və cəllə qiyamət günü ona zəlillik libası geydirəcək. Şöhrət libası nədir? Tərifin kim deyər? Yox. Qardaş nə dedi? Başqalarından xülasə eləsək, şöhrət libası insanın yaşadığı cəmiyyətdə örfə müxalif olan libasdır. Birdən biri deyə bilər ki, bəlkə mənim yaşadığım cəmiyyətdə insanların geyimi, yəni örfü, özü şəriətə müxalifdir. Biz onu dedik ki, şəriətə müxalif örf onsuz da götürülmür. Amma insanların normal geyimləri, adətən insanların örfü şəriətə müxalif olmur, müvafiq olur. Söhbət paltarın uzun, qısalığından getmir, paltarın özündən gedir. Ona görə alimlər qayda olaraq deyirlər ki, əl-aslu fil-libas i'timadul urf. Geyim keçimdə əsl olan budur ki, insan örfə etimad etməlidir. Və həm bu qaydanın, həm də ana qaydanın dəlillərindən birisi də qeyd etdiyim hədisdir. Fikir verin, Peyğəmbər sallallahu aleyhi və səlləm şöhrə libasını geyinməyi qadağan edib. Şöhrət libası nədir? Örfə müxalif hər bir libas. O libas ki, sən onu geyinib küçəyə çıxsan, insanlar səni barmaqla göstərəcək. Bu olmaz. Deməli, sənin yaşadığı cəmiyyətdə örf, adət səndən nəyi tələb edirsə, ona uyğun geyinməlisən. Ərəb libası olmaz da bizim. Bəli. Fikir verin, məsələn, cələbiyyəni götürək. Görün, örflə şəriətin hökmü necə dəyişir. Ərəb cəmiyyətində kimsə cələbiyyə geyinsə, o, Allah azza və cəllənin xuzu zinətəkum ində kulli məscid ayəsini əməl etmiş olur. Ərəb cəmiyyətində kimsə cələbiyyə geyinsə, o gözəl və şəriətə müvafiq geyim geyinmiş sayılır. Amma bizim cəmiyyətdə kimsə cələbiyyə geyinsə, Peyğəmbər sallallahu aleyhi və səlləmin bu nəhyinə daxil olur. Şöhrət libasına. Fikir ver. Eyni libasdır. Biri geyinir, savab qazanır. Biri geyinir, günah qazanır. Bu hökmü dəyişən nə oldu? Örf. Aydındır. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm başqa hədisində buyurur ki, La'anallahul mar'ata talbasu libsatan racul. Allah lənət eləsin kişi paltarı geyinən qadına. Və hədisin davamında və la'anallahu racul yəlbəs libsətəl mar'a. Və qadın libası geyinən kişiyə də Allahın lənəti olsun. Qadın libası kişi libası. Düzdürmü? Bəs bunu nə təyin edir? Örf. Bugün elə cəmiyyətlər var, səhv etmirəmsə Şotlandlardır deyəsən. Onlarda milli geyimlərdir.
kişi yufka geyinir. Haram da halal. Bu hədsə girir, girmir? Girmir. Girmir. Çünki o sənin adətində qadın libasıdır. Onun adətində qadın libası deyil. Bu onlara aid deyil. Müsəlman ölkələrində də var. Məsələn, bu Hindistan, Pakistan əhli, onlar bugün məsələn ümrədə ki, izar geyinirik. Elə izar özü. İzar özü nədir ki? Yəni məntiqlə baxsan. Bugün Pakistan, Hindistan əhli kişilər izara oxşar geyim geyinirlər. Yəni qıraqdan, yəni bizim cəmiyyətdə onu geyinib çıxsa, cəmaət deyəcək ki, bu yufka geyinib. Və həqiqətən də elədir. İndi sual bu kişi geyimidir, qadın geyimi. Cavab budur ki, onun örfündə kişi geyimidir, sənin örfündə qadın geyimi. Fikir verirsən, deməli, libasda əsl olan nə oldu? Örfə etimad etmək. Bunu örf təyin edir. Və həmçinin, deməli, yenə də qayıdırıq ana qaydaya, əl-adə muhakkəmə. Deməli, adət hökm vermək iqtidarındadır ya yox? Bəli. Həmçinin başqa qayda. Alimlər qayda olaraq zikr edirlər ki, 3-4 dənə qaydadır, bir-birinə yaxın mənalardadır. Deyirlər ki, məsələn, əl-ma'ruf beynət-tüccar kəl-məşrut beynəhum. Tacirlər arasında bilinən bir şey, onların arasında, yəni alış-verişdə bilinən, ma'ruf olan bir şey, örfdə, adətdə necədirsə, kəl-məşrut beynəhum. Sanki onların arasında şərt kimidir. Ayrıca şərt kəsməyə heç ehtiyac yoxdur. Və başqa cür deyirlər ki, əl-ma'rufu urfan kəl-məşrutu şərtan. Örf ilə bilinən bir şey, şərt ilə təyin edilmiş şey kimidir. Əlavə şərt kəsməyə ehtiyac yoxdur. Məsələn, bizdə makler deyirlər və ya dəllal. Onun haqqı var. Tutalım, sənin yaşadığın cəmiyyətdə onun haqqı, məsələn, 2%-dir. Bunu hamı bilir. Bilinən bir şeydir. Bilinən bir şeydirsə, kimsə bu dəllallığı edirsə, artıq onların arasında hökmü kim təyin edir? Örf. Hətta bu dəllallıq, bu ticarət baş verib qutarandan sonra kimsə gəlib deyə bilməz ki, yox, mən 1% təyin edirəm. Cavab budur ki, yox. Əl-ma'ruf beynət-tüccar kəl-məşrutu beynəhum. Tacirlər arasında bilinən bir şey onların arasında şərt kimidir. Yəni elə bil ki, qabaqcadan sən müqavilə imzalamısan. Ona ehtiyac yoxdur. Onu nə təyin edir? Örf. Aydındır. Və məsələn, bayaqki misal, tutalım, gedmişəm bir tükana, stol almışam və bizim örfümüzdə budur ki, onun daşınması, onun yüklənməsi, çatdırılması, quraşdırılması şirkətin üzərinədir. Yaşadığımız cəmiyyətdə bütün şirkətlər bu adət üzərində iş görür. İstisna yoxdur. Artıq mən gedib oradan nəsə alanda, artıq nəsə danışmağa, şərt qoymağa ehtiyac yoxdur. Niyə? Çünki artıq biz öz aramızda bilirik ki, adət ilə, örf ilə bunun çatdırılması, quraşdırılması kimin üzərindədir? Şirkətin. Bu artıq öz aramızda şərt kimidir. Aydındır. Və məsələn, kirayə və icarə arasında fərq var ya yoxdur bizdə, bizim dildə. Adətən kirayə deyəndə ev kirayəsi nəzərdə tutulur. İcarə deyəndə obyekt. Düzdürmü? Adətən belədir. Ola bilsin, biri bu mənada belə istifadə olunsun, eyb etməz. Hər bir halda. Məsələn, bir insan gəlib ev kirayəliyib. Örfən biz nəyi bilirik? Örfən bilirik ki, bir insan ev kirayəliyibsə, evin kirayəsi nə üçün? Orada yaşamaq üçün. Üstündən bir ay keçib, bir də evin yəsi gəlib görüb ki, məsələn, bu evində tükan açıb və evini bir şirkətin ofisinə çevirib.
Olar olmaz. Yəni o evi kirayələyən deyə bilərmi ki, mən evi kirayəyə götürmüşəm, bundan necə istifadə edəcəm, sən buna niyə qarışırsan, deyə bilər? Deyə bilməz. Niyə? Çünki yaşadığımız cəmiyyətdə örf, adət budur ki, insan bir evi kirayəyə götürəndə əsl nədir? O evdə yaşamaq üçündür. Onu mağazaya, ofisə çevirmək üçün deyil. Deməli, qayda nədir? Qayda budur ki, yəni əl-ma'rufu urfən kəl-məşrutu şərtan. Örf ilə bilinən bir şey, elə bil ki, şərt ilə təyinə bərabərdir. Aydındır? Və məsələn, biri gəlib bir maşını icarəyə götürür, sürmək üçündür. Yəni, maşını icarəyə götürür, örfən bilinir ki, bu maşın icarəyə götürülüb, bu maşın sürülmək üçündür. Və sabah onu icarəyə verən eşidir ki, bu həmin maşınla yük daşıyır. Olar olmaz. Olmaz. Yəni, deyə bilərmi ki, axı mən səndən maşını icarəyə götürəndə sən mənə o şərti qoşmadın. Demədin ki, yox, bu yalnız sərnişin üçün, minmək üçündür. Yük daşımaq olmaz. Yox. Biz deyirik ki, yəni, ət-təyin bil-urf kət-təyin bil-nas. Örf ilə təyin edilən bir şey nas ilə, yəni bir növ müqavilə ilə, şərt ilə təyinə bərabərdir. Ona əlavə dilə gətirməyə ehtiyac yoxdur. Bizim aramızda bu hökmü verən kimdir? Örf, adət. Aydın oldu. Və həmçinin son olaraq bu ana əsas qaydaya bağlı olan qaydalardan birisi budur ki, kəlamu əhlil urf, yəni örf əhlinin kəlamı, sözü, yəni insanların dedikləri söz yuhməl aləl mütəqarrir fi urfihim. Onların örflərinə uyğun şəkildə götürülür. İnsan bir şey danışırsa, insan bir söz deyirsə, o insanın dediyi söz həml edilir, o söz onun örfündə necə işlənirsə ona. Başqa yerə həml edilə bilməz. Məsələn, bir insan and içsə ki, Allaha and olsun ki, mən bundan sonra ət yeməyəcəm. Və balıq yesə, andı pozulur, pozulmur? Yox. Pozulmur. Çünki bizim örfümüzdə balıq, baxma ki, ət məhsulu olsa da, o and içənin örfündə o özü də bilir ki, o balığı nəzərdə tutmayıb. Çünki bizim örfümüzdə ət deyəndə balıq nəzərdə tutulmur. Məsələn, bəzi ölkələr var, Fransada, tam bilmirəm, Fransada bütövlüklə yoxsa bəzi vilayətlərindədir. Orada pomidor meyvə sayılır, tərəvəz sayılmır. Ona qırmızı alma deyirlər. Meyvə kimi yeyirlər. Mən bunu fransız tələbələrdən eşitmişəm. Deməli, Fransada biri and içsə ki, vallahi mən bundan sonra meyvə yeməyəcəm, pomidor yesə andını pozmuş sayılır. Amma Azərbaycanda biri eyni andı içsə, pomidor yesə andı pozulmur. Bunu təyin edən nə oldu? Örf. Aydındır. Və beləcə. Və çox misallar gətirmək olar. Məsələn, bizim örfə uyğun misallardan birini deyim. Deyirlər ki, filan kəs bicbaladır. Bicbala bir neçə mənası var. Pis mənası da var, yəni vələd zinə mənasında. Zinadan doğulmuş uşağa belə deyirlər. Amma bugün kimsə deyəndə ki, filan kəs bicbaladır, bic uşaqdır. Örfdə, adətdə bu mu nəzərdə tutulur? Yox. Hə, yəni çox biləndir, çox hərəkət edəndir. Deməli, baxın, qayda nə idi? Kəlamu əhlil urf yuhməl aləl mütəqarrir fi urfihim. Yəni, örf əhlinin, insanların dedikləri söz, onların örfündə necə işlənirsə ona həml edilir. Bu çox önəmlidir. Bu o deməkdir ki, əgər bu olmasa, bu qayda olmasa, biz deməsək ki, adət hökm vermək iqtidarındadır, onda bilirsən nə çıxır? Onda elə çıxır ki, kimsə birinə desə ki, bu bic uşaqdır, bu qazf sayılır. Bu qazf sayılır.
Sən onun nəsəbinə təyin eləmisən. Bu böyük günahlardandır. Bunun cavabı var. Məhkəməyəcən gedib çıxa bilər. Amma biz belə eləmirik axı. Biz deyirik ki, onu deyən bu niyyətlə deməyib. Yəni, niyyət qəlbini yarıb baxmamışıq. Sadəcə olaraq əsl nədir? Əsl budur ki, insanlar öz örflərinə, adətlərinə müvafiq şəkildə danışır. Ona görə insanların dilindən çıxan hər bir sözü də biz nəyə həml edirik? Örfə həml edirik. Örfdə necə istifadə olunursa, ona uyğun da hökm alır. Fikir versən, bu söz bir insana bic demək adi bir söz də ola bilər. Qazfa, nəsəbə, tənə də girə bilər. Böyük günaha da girə bilər. Bunu fərqləndirən, təyin edən nədir? Örf. Örfə görə bir sözün hökmü dəyişə bilər. Halal da ola bilər, haram da. Deməli, nəticə olaraq nə oldu? Əl-adə muhakkəmə. Bildik bunu, dəlillərini, misallarını. İndi desək ki, dərsin sonunda nə qədər keçdi? Təxmini 45 dəqiqə. 45 dəqiqə bundan qabaq, düz deyin. Deyəndə ki, dərsin əvvəlində adət şəriətdə hökm vermək iqtidarındadır. Bir qəribsəmə var idi içimizdə, təəccüb. 45 dəqiqə keçdi, indi var, yoxdur? Yoxdur. Əksinə bilirik ki, nəinki təəccüb. İndi əksinə biz 45 dəqiqə bundan qabaqki halımıza təəccüb etməliyik. Hə? Niyə? Bilirsiniz niyə? Çünki bu şəriətin həm də tələbidir ya. Gör, nə qədər ayələr zikr etdik. Nə qədər dəlillər. Hələn biz onlardan bir qismini. Yəni, bu əslində Quran və sünnənin əmridir. Bunu Quran və sünnə belə əmr edib, belə təyin edib. Və bu həmçinin İslam şəriətinin asanlığına dəlalət edir. Və bu o qaydalardandır ki, bütün alimlər bu qaydanın üzərində ittifaq edirlər. Doğrusunu Allah bilir. Və sallallahu alə Muhammed və alə alihi və sahbihi və səlləm. Əmələ gəlir həmin bu